Bugün səhər saatlarında Abşeron rayonu Masazır qəsəbəsində yerləşən çox mərtəbəli yaşayış binasında partlayış baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin qüvvələri cəlb olunub. İlkin ehtimala görə 7 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində yerləşən, ümumi sahəsi 67 kvadrat metr olan 2 otaqlı mənzilin eyvanında məişət qazının sızması nəticəsində yanğınla nəticələnməyən partlayış olub. Hadisə nəticəsində bir nəfər xəsarətlərlə xəstəxanaya aparılıb. Partlayış dalğasının təsirindən mənzilin bir otağının pəncərə çərçivəsi yerindən çıxıb, giriş qapısına ziyan dəyib.